dövlət sərhədinin təhlükəsizliyinin təmin edilməsi, narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə sahəsində sərhəd mühafizə və əməliyyat axtarış tədbirləri davam etdirilir. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Bildirilib ki, son günlərdə xidmətin sərhəd qoşunlarının Horadiz, Göytəpə və Lənkəran sərhəd dəstəsinin əməkdaşlarının sayıqlığı nəticəsində təxmini çəkisi 28 kilogram 390 gram narkotik vasitəyə bənzər maddələrin qaçaqmalçılıq yolu ilə İran İslam Respublikasından Azərbaycana keçirilməsinin qarşısı alınıb. Yardımlı rayonunun Perimbel kəndi, Cəbrayıl rayonunun Mahmudlu kəndi və Astara rayonunun Züngüləş kəndi yaxınlığında yerləşən sərhəd zastavalarının xidməti sahəsində naməlum şəxslər tərəfindən İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində dövlət sərhəddini pozması sərhəd naryadı tərəfindən aşkar olunub. Sərhəd zastavaları silaha komanda üzrə qaldırılıb. Xidməti ərazilər qapadılıb. Sərhəd naryadları tərəfindən sərhəd pozucularının təqibi başlanıb. Hadisə yeri və yaxın ərazilər nəzarətə götürülüb. Keçirilmiş axtarış tədbirləri nəticəsində Yardımlı rayonunun ərazisində bir kisədə ümumi çəkisi 7 kilogram 225 gram narkotik vasitəyə bənzər maddə və bir ədəd gecə görmə cihazı, Cəbrayıl rayonunun ərazisində isə bir ədəd bağlamada ümumi çəkisi 11 kilogram 465 gram və Astara rayonunun ərazisində idman çantasında 9 kilogram 900 gram narkotik vasitəyə bənzər maddələr aşkar olunaraq götürülüb. Faktlar üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.